Kemal'in telefonunda gizli şekilde Madrid Balina oyununu oynuyor. Buradan gelen tapşırıkları yerine getirir. Bu tehlikeli oyun ise özünün məsuliyyətindən Bəs necə edə bilərik ki, belə təhlükəli oyunları uşaqlarınız yükləməsin, yəni yükləyə bilməsin? Sadə və qısa yolla bütün telefonlarda bunu edə bilərsiniz. Yəni Android platformaları, Redmi-dir, Samsung-dur, onun da fərqi yoxdur. Qısa yolla bunu göstərim, telefonunuzda uşaqlar belə təhlükəli oyunları yükləyə bilməsin. Bunun üçün Play Marketə daxil olursunuz. Yuxarıda Gmail işarəsinin üstünə basıb aşağıda ayarlar bölməsinə keçid edirsiniz. Burada ailə bölməsi var. Bunun üstünə klikləyib ebeveyn denetləmələri var. Bunun üstünə klik edirsiniz. Uygulamalar və oyunlar. Bunun üstünə yenə klik edirsiniz. Burada özünüzdən bir parol təyin edirsiniz. Parol təyin etdikdən sonra burada yaş məhdudiyyətləri var. İstədiyiniz bir hər hansısa bir yaş məhdudiyyətini qoya bilərsiniz. Amma ən yuxarıdakına qoyursunuz 3 yaşa kimi olanı. Bu qədər sadə üsulla. Bundan sonra belə təhlükəli oyunları uşaqlar yükləyə bilmir. İstəsələr belə